Acıqabul sakinini başından küt alətlə vuran şəxs saxlanılıb. Müttəvinin Aran Bürosunun məlumatına görə ötən gecə Acıqabul sakini əvvəllər məhkum olunmuş 1960-cı il təvəllüdlü atam oğlanıb Yaqub Ağarzı olub, baş nahiyyəsindən küt alətlə vurulub. Komatoz vəziyyətdə olan yaralı ilkin olaraq Şirvan şəhər xəstəxanasına, daha sonra isə Bakı şəhərinə aparılıb. Həkimlər onun vəziyyətini ağır qiymətləndirir. Həyata keçirilən tədbirlərlə hadisəni törətməklə şübhəli bilinən 1988-ci il təvəllüdlü Quliyev Şahin Qurbanoğlu polis tərəfindən saxlanılıb. İlkin məlumata görə hadisə mübahisə zəminində baş verib. Qeyd edilir ki, Atamoğlanov həyat yoldaşını qətlə yetirdiyi üçün 12 il həbsdə olub. O, 2010-cu ildə azadlığa buraxılıb. Faktla bağlı Acıqabul rayon prokurorluğunda cinayət işi başlanıb, araşdırma aparılır. Arif Balakişiyev, Ümid TV, Acıqabul.